Türkiyədə fahişəliklə məşğul olan azərbaycanlı qadınlar saxlanılıb. Hürriyyət xəbər verir ki, hadisə Kocaelinin İzmit bölgəsində baş verib. Əldə olunan məlumata görə, oradakı binalardan birində fahişəliklə məşğul olan qadınlar uzun müddət izləndikdən sonra polis tərəfindən saxlanılıblar. Hər iki qadının Türkiyə vətəndaşı, ancaq əslən azərbaycanlı olduqları aydın olub. İlkin dindirmələr zamanı qadınlar əməllərini etiraf edərək müştərini sosial media vasitəsilə tapdıqlarını bildiriblər. Saxlanılan fahişələr dindirildikdən sonra sərbəst buraxılıblar.